Kanalımıza hoş gelmişsiniz. Hörmətli izleyiciler, sizden xahişim videonu izlerken beğeni fikirlerinizi yazın. Önceden teşekkürümüzü bildiririk. İran yaraqlıları İsrail'le döyüşmək için Livanın cənubuna gönderilir. Haber verir ki, dünən İsrail Müdafiə Nazirliyinin sözcüsü Afixay Adrey bildirib ki, İranlı yaraqlılardan ibarət İmam Hüseyin Brigadası İsrail Hamas müharibəsinin ilk günlərindən İraq və Suriya ərazindən keçməklə və İsraillə müharibəyə girmək üçün Livanın cənubuna yerləşdirilib. Onun sözlərinə görə son həftələrdə Hizbullah qruplaşmasının İsrailə qarşı əməliyyatlarında bir neçə uğursuzluğundan sonra həmin qüvvələr Zülfüqar adlı şəxsin komandanlığı altında Livan ərazisinə göndərilib. O, qeyd edib ki, sözü gedən qruplaşma Suriyada İran tərəfindən təşkil edilir və məqsədi İranın İraqdakı proksi qüvvələrinə və Livanın Hizbullah hərəkatına kömək etməkdir.